Dekabrın 28-də Dövlət Neft Şirkətinin müxtəlif idarələrində çalışan bir qrup qadın etiraza qalxıb. Buna səbəb yanvarın 1-dən Dövlət Neft Şirkətinin 7 müəssisəsinin bağlanacağı xəbər olub. Şirkətin prezidenti Rövnəq Abdullayevin müəssisələrin ləğvi ilə bağlı əmrinə etiraz edən işçilər prezident administrasiyası qarşısına yürüş ediblər. Şöbə rəhbərləri çağırıb ki, ayın 7-sində işə gəlmişsiniz, işdən azadsınız. Neft şirkətinin əmri var. Deməli, kompleks qazma işləri trestinin nəzdində olan 7 idarə hamısı bağlanmış. Bütün mühəndis texniki heyət. Özüm tənhanayam, şəkərli diabet xəstəsiyəm, öhdəmdə 16 yaşına çatmamış 2 uşağım var. Tək mən deyirəm, bütün kollektivdəki qadınlar mən vəziyyətdə. Ümumiyyətlə, neft sənayesində işləyən qadınlar hamısı başsızdır, körpə uşaqları var. Nə ilə dolandırır mən uşaqları? Özümün də kreditim var, borcumuz, xəzmə. Mən hər ay müalicəyə gedirəm. Müalicəyə də 300-350 manat pul xərcləyirəm. Bundan sonra nə addım atmaq fikirləşirsiniz? Nə demək istəyirsiniz? Uşaqlarımız bizə durub gələcək. Yenə gələndə yenə deyəcəm. Bir komissiyada benzinlə. Bəli, özümüz öldürmək, bundan başqa çağıramız yox. Xarici ölkələrə, səfirliklərə. Bəli, BMT-nin üzvü deyirik. Biz BMT-nin üzvləri rast bizim dövlətdə, bizi işdən sonra bu boyda prezident aparatında qəbul eləyən yoxdursa, biz başqa əlacımız yoxdur. Biz BMT-nin üzvünü, başqa çarəmiz yoxdur. İndi mənim bu gündürki ayın 1-dən işə gəlməz, ayın 7-dən işə gəlməz. Mənim uşaqlarımı kim saxlasın, mənə cavab versinlər. Mənim yoldaşım da yoxdur, rəhmətə gedib. Kim saxlasın mənim uşaqlarımı? Necə oxuturum onları? İkisi də Bakı dövlətdə oxuyurlar. Prezident administrasiyasından neftçilərə bildiriblər ki, iş vaxtı bitdiyindən heç kim onları qəbul edə bilməyəcək. Bundan sonra onlar Dövlət Neft Şirkətinin binası qarşısında toplanaraq suallarına cavab verilməsini tələb ediblər. Bu dəfə də binanın girişində duran mühafizəçi neftçi qadınlara iş vaxtının bitdiyini, onları qəbul edəcək kimsənin qalmadığını desə də, uzun tələblərdən sonra səlahiyyətli şəxslərdən biri onları qəbul etdi. Bir neçə saat sonra görüş sona çatdı. Amma nə görüşdən əvvəl jurnalistlərə açıqlama verəcəyini vəd edən neft şirkəti rəsmisi, nə də etirazçı xanımlar kameraya danışmaq istəmədi.